Rusya Ukraynadakı münaqişəni bitirmək istəyir. Bunu Rusiya Prezidenti Vladimir Putin hərbi hospitalda hərbçilərlə görüşündə bildirib. Onun sözlərinə görə Ukrayna Rusiyanın düşməni deyil. Rusiyanın düşməni onun strateji məğlubiyyətinə nail olmaq istəyənlərdir. Qərb əsrlər boyu Rusiya ilə məşğul olmaq vəzifəsini qarşısına məqsəd qoyub, lakin biz deyəsən onlarla daha tez məşğul olacağıq. Biz də münaqişəyə son qoymaq istəyirik, ancaq öz şərtlərimizlə. Putin qeyd edib ki, döyüş meydanında vəziyyət dəyişir, düşmən sönməyə başlayıb.